Karantina rejimi elan olduğundan bugüne kadar polis organları tarafından mütəmadi işler görülür. Bunu dana bilmərik. Oxuazın müxbiri Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiği briefingdən xəbər verir ki, bunu Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyaset Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev deyib. O bildirib ki, polisin fəaliyyəti ilə bağlı bəzi negatif hallar yaşanır. Ələt postu və digər postlarda yaşandığı iddia edilən, sosial mediada işıqlandırılan məsələlər barədə din məlumatlıdır. İnanın ki, bu kimi hallar araşdırılır və lazımi tədbirlər görülür. Lakin vətəndaşlar da mövcud qaydalara riayət etmir. Bir çox alternativ yollar axtararaq regionlara getməyə cəhd göstərirlər. Bu məqamlarla bağlı statistikalarda ictimaiyyətə elan edilir. Bütün hallarda aidiyyəti qurumlar media nümayəndələrinin burada səsləndirdiyi məsələlər barədə də lazımi araşdırmaları aparacaq deyə düşünürəm.